Bugün Azərbaycanda Qarabağda kazanılan böyük qələbənin birinci il dönümü, ilk zəfər günü qeyd olunur. Zəfər günü 2020-ci il dekabrın 3-də Silahlı Qüvvələri Müzəffər Ali Başkomandanı, Prezident İlham Əliyevin imzaladığı sərəncamla təsis edilib. Zəfər günü ilə əlaqədar Sumqayıtda ağac əkmə aksiyası keçirilib. Aksiyada Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, idarə, müəssisə və təşkilat rəhbərləri, o cümlədən qazilər iştirak edib. Ermənistanın təxribatına və növbəti hərbi təcavüzünə cavab olaraq Azərbaycan ordusu torpaqlarımızın işğaldan azad olunması, Ermənistanın sülhə məcbur edilməsi, BMT Təhlükəsizlik Şurasının qətnamələrinin tələblərinin yerinə yetirilməsi, məcburi köçkünlərin öz doğma torpaqlarına qayıtması və ədalətin bərpası üçün ötən il sentyabr 27-sində vətən müharibəsinə başladı. Bu müqəddəs amal uğrunda bütün Azərbaycan xalqı səfərbər və həmrəy oldu. Şanlı tarixi gün münasibəti ilə bütün Azərbaycan xalqını, bütün şəhər ictimaiyyətini səmimi qəlbdən təbrik edirəm. Belə bir günü bizə yaşatdığı üçün ölkə prezidenti, Ali Başkomandanımız İlham Əliyevə, milli ordumuzun əskərlərinə, zabitlərinə, eyni zamanda öz qanı canı bahasına, torpaqlarımız uğrunda şəhid olan şəhidlərimizə, sağlamlıqlarından keçən qazilərimizə minnətdarlığımızı bildirir bütün təhsil işçiləri adından və eyni zamanda onların qarşısında baş əyirik. Tədbir Sumqayıt Şəhidlər Xiyabanında davam etdirildi. Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcovun, Qubadlı rayon İcra Hakimiyyətinin başçısı Malik İsaqovun, Zəngilan rayon İcra Hakimiyyətinin başçısı Ramiz Həsənovun, millət vəkillərinin, şəhid ailələrinin, idarə, müəssisə, təşkilat rəhbərləri və ictimaiyyət nümayəndələrinin iştirak etdiyi tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov şəhid ailələri ilə birgə qalib əsgər abidəsinin açılışını edib. Daha sonra abidə önünə tərgül dəstələri düzülüb. Bildirək ki, 44 gün davam edən döyüşlər zamanı rəşadətli Azərbaycan ordusu 5 şəhər, 4 qəsəbə və 286 kəndi işğaldan azad edib. Belə ki, Cəbrayıl şəhəri və rayonun 90 kəndi, Füzuli şəhəri və rayonun 53 kəndi, Zəngilan şəhəri, rayonun Mincivan, Ağbənd, Bartaz qəsəbələri və 52 kəndi, Xocavənd rayonun Hadrut qəsəbəsi və 35 kəndi, Tərtər rayonun 3 kəndi, Qubadlı şəhəri və rayonun 41 kəndi, Xocalı rayonun 9 kəndi, Şuşa şəhəri, Laçın rayonun 3 kəndi, həmçinin Ağdərə və Murovdağ istiqamətlərində bir neçə strateji yüksəklik, Zəngilanda isə Bartaz, Sığırt, Şükratas yüksəklikləri və daha 5 adsız yüksəklik düşməndən təmizlənib. Rəşadətli Azərbaycan əskər və zabitləri addım-addım irəliyərək Ermənistan uzun illər ərzində qurduğu mühəndis istehkam sistemlərini yarıb keçdilər. Torpaqlarımız qəhrəman əskər və zabitlərimizin, şəhidlərimizin qanı və canı bahasına azad edildi. Azərbaycan hərbi sahədə qazandığı qələbələr, xüsusilə Şuşanın düşmən əsarətindən qurtarılması, müharibənin taleyində həll edici rol oynadı. Ermənistan öz məğlubiyyətini etiraf etməsi kapitulyasiya ilə nəticələndi. Ermənistanı Kəlbəcər, Ağdam və Laçın rayonlarını Azərbaycana qaytarmağa məcbur etdi.
Muğam mərkəzində keçirilən tədbirdə çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov bildirdi ki, Azərbaycan xalqının əzmi və iradəsi, iqtisadi gücü, müasir ordu quruculuğu və xalq iqtidar birliyi ölkəmizin qələbəsini təmin edən mühüm amillərdən oldu. Ulu əcdadlarımızın zəngin dövlətçilik və hərb tarixindən ilhamlanan Azərbaycan xalqı daha bir şanlı qəhrəmanlıq salnaməsi yazaraq özünün qalib xalq olduğunu bütün dünyaya sübut etdi və düşmən üzərində tarixi zəfər çaldı. Beləliklə xalqımızın qüdrətinin və milli qürurumuzun təntənəsinə çevrilən, dövlətimizin nüfuzu və gələcək inkişafı baxımından müstəsna əhəmiyyət kəsb edən bu misilsiz qələbə əbədiləşdirdi. Tədbir incəsənət ustalarının ifaları ilə davam etdirildi. Qeyd edək ki, 2020-ci il noyabrın 9-undan 10-una keçən gecə Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiyanın dövlət başçısı Vladimir Putin arasında münaqişə zonasında atəşin və bütün hərbi əməliyyatların tam dayandırılması barədə üç tərəfli bəyanat imzalanıb. Ermənistan həmin gün kapitulyasiya aktına imza atıb. 10 noyabr bəyanatına əsasən Ağdam, Kəlbəcər və Laçın rayonları sülh yolu ilə Azərbaycana qaytarılıb. Xüsusi olaraq vurğulayaq ki, noyabrın 8-də Şuşanın işğaldan azad olunması ilə Ermənistan ordusu diz çökdüyünün fərqinə vardı və işğalçı ölkənin hərbi siyasi rəhbərliyi 2-ci Qarabağ müharibəsində üzləşdikləri məğlubiyyətlə barışmalı oldu. Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyevin rəhbərliyi ilə hər gün yeni-yeni kənd və şəhərləri işğaldan azad edən rəşadətli Azərbaycan ordusunun gücü qarşısına duruş gətirə bilməyən Ermənistan, noyabrın 10-da kapitulyasiya aktına imza atmalı oldu. Beləliklə, hər bir azərbaycanlı üçün əziz olan Qarabağın incisi, Şuşa şəhərinin noyabrın 8-də 28 illik əsarətdən qurtarılması müharibənin taleyində həll edici rol oynadı. Düşmənin hərbi siyasi rəhbərliyinin məğlubiyyəti etiraf etməsinə və hərbi əməliyyatları dayandırılmasına səbəb oldu. Şuşa şəhərinin və onun işğaldan azad edilməsinin tarixi əhəmiyyəti nəzərə alınaraq, xalqımızın döyüş əzminin və qüdrətinin təntənəsinə çevrilən, dövlətimizin gələcək inkişafı və nüfuzu baxımından müstəsna əhəmiyyət kəsb edən bu misilsiz qələbənin zəfər gününün hər il noyabrın 8-də qeyd edilməsi ilə bağlı qərar verilib. Zəfər günümüz mübarək olsun. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.